Baş prokurorluq tərəfindən prokurorluq orqanlarına işə qəbul olmaq arzusunda olan şəxslər üçün 80 vakant ştat vahidi üzrə elan edilmiş növbəti 22-ci müsabiqənin ilkin mərhələsi olan imtihan keçirilib. Prokurorluq orqanlarına işə qəbulla bağlı sənədlərini təqdim etmiş namizədlər üçün müsabiqənin ilkin mərhələsi olan test imtihanı Dövlət İmtihan Mərkəzi ilə əlaqəli şəkildə 5 fevral 2021-ci il tarixində saat 10:00-dan və 15:00-dan başlayaraq 3 saat müddətində Dövlət İmtihan Mərkəzinin inzibati binasında keçirilib. Elektron qaydada aparılan imtihanlar bitdikdən sonra namizədlərə nəticələr haqqında araş təqdim olub. Buna əlavə imtihanın nəticələri Dövlət İmtihan Mərkəzinin və Baş Prokurorluğunun rəsmi internet saytlarında da yerləşdiriləcək. Test imtihanlarından tələb olunan keçid balını toplamış namizədlər müsabiqənin növbəti mərhələsi olan yazılı imtihanda iştirak etmək hüququ qazanacaqlar. Qürur hissi ilə biz son illər bunu şahidik ki, müasir Azərbaycan gənci ölkəmizdə son illər həyata keçirilən dinamik inkişafın həm hədəfidir, həm də bilavasitə iştirakçısı. Ölkəmizdə son illər gənclərin xüsusi biliklərə, yüksək texniki biliklərə, müasir informasiya kommunikasiya texnologiyalarına, xarici dil biliklərinə yiyələnməsi üçün eyni zamanda Respublikanın ictimai siyasi həyatında fəal iştirak etmələri, dövlətin idarəçilik sistemində fəal şəkildə təmsil olunmaları üçün dövlətimiz tərəfindən yüksək dəstək və tam şərait yaradılır. Təbii ki, prokurorluq orqanlarında da hər bir gənc prokurorluq əməkdaşının nailiyyəti birinci növbədə dövlət başçısı möhtərəm cənab prezident İlham Əliyev tərəfindən aparılan uğurlu gənclər siyasətinin bariz təcəssümüdür. Bildiyiniz kimi, prokurorluqda müsabiqə yolla imtihanlar birinci dəfə Ulu Öndər Heydər Əliyev tərəfindən 19 iyun 2001-ci il tarixli fərmanla təsdiq olunmuş, prokurora qulluğa qəbul olunmaq üçün namizədlərlə müsabiqənin keçirilmə qaydaları haqqında müvafiq əsasnaməyə uyğun olaraq təşkil edilir. Həmin müddətdən etibarən tam aşkarlıq şəraitində və şəffaf prosedurlar əsasında cəmi 21 müsabiqənin keçirilməsi təmin olunmuşdur. Həmin müsabiqədə müvəffəqiyyət qazanmış gənc mütəxəssislərimiz, gənc hüquqşünaslar hazırda cəmi ümumilikdə 912 nəfər hazırda prokurorluğun 70% kontingentini təşkil edir. Və sevindirici hal ondan ibarətdir ki, onların əksəriyyəti hal-hazırda yüksək təsnifatlı vəzifələrə irəli çəkilir və misal üçün göstərmək olar ki, onlardan 42 nəfəri hal-hazırda müstəqil rayon və şəhər prokuroru kimi fəaliyyət göstərirlər. Qeyd edək ki, yazılı imtihan başa çatdırılaraq nəticələri elan edildikdən sonra müvəffəqiyyət qazanmış namizədlərin müəyyən edilmiş qaydada tibbi müayinədən keçirilməsi təmin ediləcək və müsabiqənin sonuncu müsahibə mərhələsinə buraxılacaqlar.